Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik, Ellicə və yuxarı ayrım yaşayış məntəqələri istiqamətində yerləşən mövqələri Ermənistan silahlı qüvvələrinin Basarkeçər rayonunun yuxarı Şorca, aşağı Şorca və Zərkənd yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrindən D-30 və D-20 toplarından istifadə olunmaqla atəşə tutulur. Müdafiə Nazirliyindən verilən xəbərə görə beynəlxalq ictimaiyyətin çağırışlarına və atəşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq Ermənistan silahlı qüvvələri tərəfindən artilleriya və digər ağır atəş vasitələrindən istifadə olunmaqla sərhədyan ərazilərdə hücum və təxribatlar davam etdirilir. Bir daha bəyan edirik ki, vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan ordusu tərəfindən yalnız legitim hərbi hədəf olan atəş nöqtələrinə qarşı lokal cavab tədbirləri həyata keçirilir. Ermənistan tərəfi təxribatçı əməllərindən çəkinməli və atəşkəs haqqında əldə olunmuş razılaşmaya riayət etməlidir deyə qeyd olunub.